Salam, hər vaxtınız xeyir olsun. 26 aprel Güvən Nəşriyyatının fizika suallarının izahına baxırıq. Deməli, 20 qapalı test sualıdır. Sinif 9, qrup 1, variant A. 81-ci sualda düz xətli hərəkət edən avtomobil 60 km yolu 1 saata, sonra 240 km yolu 2 saata getmişdir. Bütün yolda avtomobilin sürəti. Deməli, V orta sürətini soruşur. S1 üstəyələk S2 bölünsün T1 üstəyələk T2. Bu da olur 60 üstəyələk 240 bölünsün 1 üstəyələk 2. Bu da olmuş olur 300 böl 3. 100 kilometr bölünsün saat. D variantı doğru cavabdır. 82-ci sualda verilmiş radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edən cismin K nöqtəsini keçən anda sürət və təcil vektorların istiqamətini müəyyən edin. Baxırıq ki, saat əqrəbinin əksinə hərəkət edir və sürət sola doğru, təcil isə həmişə mərkəzə doğru olur. Deməli, oldu sol və aşağı C variantı. Sürət, bu isə təcil. 83-cü sualda təcili modulunun cismə təsir edən əvəzləyici qüvvənin modulundan asılılıq diaqramı verilmişdir. Hansı nöqtə kütlənin ən kiçik qiymətinə uyğundur? M bərabərdir F bölünsün A-dır. Kütlənin ən kiçik qiyməti A-nın böyük, F-in kiçik qiymətinə uyğun olur və baxırıq, F-in kiçik qiymətləri 1 və 4-dən gələndədir. A-nın böyük qiymətləri isə 1 və 2-dən gəldikdə kəsişməmiz olur. 1 nöqtəsi Y variantı. 6 Newton qüvvə ilə dartılan 12 kg kütləli cisim sükunətdədir. Bu cismə təsir edən sükunət sürtmə qüvvəsinin və ağırlıq qüvvəsinin qiymətini hesablayın. Cisim sükunətdədirsə dartı qüvvəsi nəyə bərabərdir? Sükunət sürtünməyə, bu da 6 Newtondur. Deməli, mövzuda olan 3 variantımız var. Ağırlıq qüvvəsi isə M vurulsun J'dir. Bu da olur 12 vurulsun 10, 120 Newton. B variantı doğru cavabdır. 85-ci sual. Newton bölünsün metr. Newton qüvvədir, F bölünsün, metr isə uzunluqdur X. Bu da olur K-nın vahidi. K nədir? Sərtlik. 86-cı sualda tarazlıqla olan çəksiz linç qüvvədən hissə və qazanc verir. Qazancı tapmaq üçün ilk öncə F2-ni tapıram. N bərabərdir F1 üstəyələk F2. F2 bərabərdir 24 çıxılsın 6. Bu da edir 18 Newton. Qazanc nədir? Böyük qüvvənin kiçik qüvvəyə ya da böyük qolun kiçik qola nisbəti. Yəni 18-in 6-ya nisbəti, bu da edir 3 dəfə. 87-ci sualda düz xətli hərəkət edən 5 km kütləli cismin sürət zaman tənliyində bu şəkildədir və 3 saniyə sonunda cismin kinetik enerjisi. İlk başda verilmiş bu tənliyə uyğun olaraq sürəti tapırıq. 4 üstəyələnsin 2 vuraq 3. Bu da edir 10 metr bölünsün saniyə. Y kinetik bərabərdir M V-nin kvadratı bölünsün 2. Nə olur burada? M 5 kiloqram, V 10 kvadratı 100 bölünsün 2. Bu da edir 500 bölü 2, 250 joule. 88-ci sualda gücün sabit qiymətində, güc sabitdir, mexanizmin gördüyü işin zamandan asılılığı. Yazıram nə? N bərabərdir A bölünsün T, A bərabərdir N vurulsun T. Bu da düz mütənasib asılılıq olur ki, D variantında var. 89-cu sualda mexaniki dalğanın yayılma sürəti 4 metr böl saniyə, rəqslərin tezliyi 8 Hz olarsa dalğanın uzunluğunu hesablayın. Lambda bərabərdir V vurulsun period və yaxud V vurulsun 1 bölünsün nü. Bərabərdir 4 vurulsun 1 bölək 8, bu da edir 2-də 1, yəni ki 0,5 metr. Y variantı. 89-cu sualda K nöqtəsindən hərəkətə başlayaraq o tarazlıq nöqtəsi ətrafında rəqs edən yaylı rəqqasın T bərabərdir T bölü 2 zaman müddətinə yer dəyişməsi. Deməli, K-dan gəldi O nöqtəsinə. Buradakı zaman 2-də, daha doğrusu 4-də 1 perioddur. L nöqtəsinə gəldi, olur 4-də 2 period və bu da 2-də 1 T deməkdir. Sonra geriyə qayıdır, bura olur 4-də 3 T
ən sonda təzədən k-ya qayıdır. Bu olur tam period. Bizə hansı lazımdır? Bu hissə. Və həmin nöqtədə ümumi bizdən nəyi soruşur? Yer dəyişmənin modulunu. Yer dəyişmənin modulu şagirdlər olur k və l-in arası. Bu da nə olur? Deməli, amplitud məsafəmizin 2 qatı. Amplitud məsafə 35 çıxılsın 20, bu da eləyir 15 santimetr. Yer dəyişməni tapanda 2 vurulsun amplitud, bu da olur 2 vurulsun 15, 30 santimetr olacaq. 91-ci sualda içərisində su olan menzurkaya bərk cisim salınmışdır. Menzurkanın göstəricisine əsasən cismə təsir edən Arximed qüvvəsinin qiymətini hesablayın. Baxırıq, ilk başda su 30-da idi. İndi neçəyə qalxıb? Təqribən qalın xəttə qədər gəlib. 1, 2, 3, 4, 5. Demək ki, 35-ə gəlib çatıb. Arada daşın həcmi bu hissədir. Yəni 35 çıx 30. Bu da edir 5 santimetrin kubu. Bu da olur 5 vur 10 üstü -6 metrin kubu. Hardan tapırıq? Vahid çevrilmələrinin ən rahat üsulu budur. 1 santimetr bərabərdə 10 üstü -2 metr. Hər tərəfi kuba çevirsək, kuba yüksəltsək, olur 10 üstü -6 metrin kubu. Bu şəkildə kuba yüksəltdim hər iki tərəfi. Və gətirib Arximed qüvvəsini tapsam, rho ma y v batan j. Bu da olur rho ma y 10 üstü 3 batan 5 vur 10 üstü -6 vurulsun 10. 5'i 10'a vuranda 50. 10 üstü 3 ile 10 üstü -6 gedir. 10 üstü -3. Bu da edir 50 milli-newton. Doğru cavab D variantı. Təzyiq qüvvəsinin sabit qiymətində təzyiqin səthin sahəsindən asılılıq qrafiki hansıdır? P bərabərdir F təzyiq bölünsün S-dir. Təzyiq qüvvəsinin sabit qiymətində təzyiq səthin sahəsindən tərs mütənasib asılıdır. 93-cü sual. Selsi və Fahrenheit temperatur şkalaları arasında doğru münasibət hansıdır? Doğru cavab A variantı olur. Bu sadə bir düsturdur. Bunu necə yadda saxlayaq? Şagirdlər adətən 5-də 9-durmu, 9-da 5-dirmi, mötərizədə çıxdı, ya necə? Bunu necə yadda saxlayaq? Deməli, T bərabərdir. Fahrenheit-ə görə qaynamamız 212 dərəcə Fahrenheit. Və gətirib A variantında yerinə yazsam nə olacaq? 9-da 5, 212 çıx 32. Buradan yekunda nə çıxır? 180. 9-da 5 vurulsun 180. 180 ilə də 9 gedir, qalır 20. Buradan da olur 100 dərəcə. Həqiqətən su 100 dərəcədə qaynayır. Bu Fahrenheit-ə görə 212-dir. Selsiyə görə isə 100-dür. Yəni bunu nəyə yazdıq? Bizdə dənə Fahrenheit-ə görə suyun qaynamasını yadda saxlasaq, variantı tapmağımız rahatdır. Mis kürəciyi dəmir halqada biraz ilişərək qalar. Hansı halda kürəcik halqadan asanlıqla keçər? Deməli, bərk cisimləri qızdırdıqda həcmi böyüyür. Biz burada kürəciyi yox, halqanı qızdıracağıq ki, həcmi böyüsün. Halqanı qızdırırıq, kürəciyi isə soyutmalıyıq. Kürəcik soyuyanda həcmi kiçilir. A variantı doğru cavabdır. 95-ci sualda istilik vermənin hansı növdə enerji maye və qaz axını vasitəsilə ötürülür? Bu aiddir yalnız konveksiyaya. Çünki şüalanmada maddə ötürülmür, istilik keçirilmədə maddə ötürülmür. Sadəcə enerji ötürülür. Psixometrin quru yaş termometrin göstəricisine əsasən psixometri cədvəldən istifadə edərək havanın nisbi rütubətini müəyyən edin. Baxırıq 20 dərəcə qurudur, 15 dərəcə nədir? Yaşdır. Yaşın 15 olduğunu hardan bilirik? Çünki yaş termometrinin aşağı hissəsində qab var. Və cədvəldən baxsaq, sol tərəfdən aşağıya doğru qurunun qiyməti göstərilib. Bizdə quru 20-dir. Sağa doğru gedirik xəttimizi. Və fərqimiz nə qədərdir? 5-dir. Fərq də 5. Gəldik yekunda neçə oldu? 59. B variantı olmuş. Sonra gəlirik neçənci suala. 97-ci sualda faydalı şəmsalı 40%, eta bərabərdə 40% və aldığı istilik miqdarı, qızdırıcıdan aldığı istilik miqdarı 20 kilojoule. Mühərrikin soyuducuya verdiyi istilik miqdarı Q2 bərabərdir suala. Eta bərabərdir Q1 çıx Q2 böl
Q1 vur 100%. 40 bərabərdir Q1 20 çıxılsın Q2 böl 20 vur 100. Getdi qaldı 2, 2 ilə 100 getdi qaldı 50. Deməli 5, 5 ilə 40 burada 8, 8 bərabərdir 20 çıxılsın Q2. Q2 bərabərdir nəyə? 20 çıxılsın 8-ə. Bu da edir 12 kilojoule. C variantı doğru cavabdır. 98-ci sualda verilmişlər quruluşun temperaturunu aldığı isti miqdarından asılı qrafik göstərib quruluşun kütləsini hesablayın. Qrafikdə bizə ərimə, xüsusi ərimə istiliyin verib və Q bərabərdir lambda vurulsun M-dir. Buradan M-i tapsam nəyi hesablayıram? Q bölünsün lambda və Q ərimə prosesində 134 çıxılsın 84 böl 25. Bu da edir 50 böl 25 2 kiloqram olmuş olur. A variantı. Başlanğıc halda elektroneytral olan kükürt kimyəvi elementin nüvəsi 16 proton və 15 neytrondan ibarətdir. 4 elektron itirmiş kükürt ionunu və onun nüvəsinin yükünü müəyyən edir. Deməli 16 proton və 15 neytron. Normal halda elektronlar protonlara bərabərdir və burada deməli 16 ədəd proton və elektron var. Nüvənin yükü N nüvə bərabərdir N vurulsun proton. Protonun miqdarı deyək. Bu da bərabərdir. Neçə dənədir? 16 vurulsun Y-yə. Deməli 16 dənə olan 2 variantdadır. Və onun nüvəsinin yükü, daha doğrusu baxışlayın, ionun yükü. İonun yükü Q ion bərabərdir 4 elektron itirib. Normalda nə qədərdir? 16 dənə. 4 elektron itiribsə, düşüb 12 dənəyə və 16 dənə də proton, bu olur 16, yerdə oldu 4 dənə. Deməli 4 müsbət 2 variantdadır. Uyğun düşən isə D variantı olmuş olur. 100-cü sualda Q1 və Q2 yüklərin müxtəlif məsafələrdə olan nöqtələrdə hər bir yükün yaratdığı elektrik sahəsinin intensivlik vektoru təsvir olunur. Bu yüklərin işarələri və ədədi qiymətləri üçün hansı münasibətlər doğrudur? İntensivlik xətti yükdən kənara doğru gedirsə, bu olur müsbət. Deməli Q2 yükü müsbətdir. 3 doğrudur. Q1 yükü yükə doğru intensivlik yaxınlaşırsa bu mənfidir. İkinci yük, daha doğrusu birinci yük mənfidir, ikinci yük müsbətdir. Araşdıraq Q1-in Q2-dən fərqini. Deməli Y bərabərdir K Q0 bölünsün R-in kvadratı modulda. İndi yazıram Y 1 Y2-yə bərabər olduğu üçün K Q1 böl R 1-in kvadratı K Q2 bölünsün R2-nin kvadratı. K'lar getdi. Q1-in Q2-yə nisbəti R1-in R2-yə nisbətinə bərabərdir. Və baxırıq məsafəyə. Məsafəsi çox olanın, yəni 1-ə baxsaq, 1 nöqtəsində məsafə çoxdur. Demək ki, nədir? Həmin yükün modul qiyməti Q2 yükünün qiymətindən böyükdür. Yəni yüklərlə məsafələr düz asılı götürdüyümüzə görə cavab belə alındı. Diqqətiniz üçün təşəkkürlər. Hələlik.